Ayqız, Söz Xalq, Musiqi Oqtay Kazımi, İfa Yalçın Rızazadə. 1973-cü il. Yol gedən izə gəlməz, yar izə gəlməz. Qeyranın düzə gəlməz, yar düzə gəlməz. Baxım gözə gəlməz, uyar gözə gəlməz. Üzündə qalan ay qız, qoşdur cəmalan ay qız. Öldürdün azın məni, nədir xəyalan ay qız. Hey, hey, nədir xəyalın ay qız, xəyalın ay qız. Nə, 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 nə. Azərbaycan radiosunun Qızıl Fondu. Durma tək süzmək olmaz, yar süzmək olmaz. Bu dərdə dözmək olmaz, heç dözmək olmaz. Bir qəmsə bir naz üstə, bir nazın üstə. Yardan əl üzmək olmaz, əl üzmək olmaz. Üzündə qalan ay qız, qoşdur cəmalan ay qız. Öldürdün azan məni, nədir xəyalan ay qız. Hey, hey, nədir xəyalın ay qız, xəyalın ay qız. Nə, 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 nə. Əzizim güldən gözəl, yar güldən gözəl. Oxur bülbüldən gözəl, bülbüldən gözəl. Yar mənə